Salam, hər kəs salamlayıram. Bugünkü videoma sizə Los Angeles'ın şimal tərəflərində olan Griffith Parkından çəkirəm. Çox gözəl və sakit parkdır. Hal-hazırda biraz hava soyuyub deyə arxada adamlar yoxdur. Amma ətrafda oturanlar var ağacların altında. Bugünkü videomuz sizə Amerikaya ilk gələnlər üçün bank kartı, bankda hesab açma, kredit kartı necə əldə eləmək olar, kredit skoru nədir və hansı səviyyələrdə olur və necə əldə etmək olar, bunları izah eləmək istəyirəm. İlk öncə sizə izah eləmək istəyirəm ki, bank kartı əldə eləmək üçün Amerikada ancaq və ancaq xarici pasport kifayətdir. Yəni, bankda hesab açmaq üçün və debit kartı əldə etmək üçün sizə ancaq və ancaq kredit xarici pasport ya da hər hansı bir ID, yəni şəxsiyyətinizi təsdiq edən hər hansı bir sənəd olsa kifayət edir. Və sizə deyim ki, bank seçəndə məsləhət görərdim ki, sizə uyğun bankı seçəsiniz. Nəyə görə uyğun bankı demək istəyirəm? Yəni, məsləhət görərdim ki, elə bankda hesab açasınız ki, hər hansı bir ştata gedəndə, məsəl üçün East Coast-da, yəni şərq tərəfdən, qərb tərəfdə, şimala, cənuba, Amerikanın hər bir yerinə gedəndə o bankın ATM-lərindən, o bankın filiallarından istifadə edəsiniz. Mən başıma gəldi, mən ilk öncə Amerikaya gələndə TD Bank-da kart açdım, yəni hesab açdım və kart əldə elədim və hal-hazırda indi onu TD Bank-da hesabı Boston-da açmışdım və indi Los Angeles-dayım və mən həmin kartdan, həmin bank hesabından istifadə eləməyim çətinləşib. Çünki burada ATM yoxdur. Yəni, pul çəkə bilmirəm ya da ki, pul qoya bilmirəm. Bank filialı belə yoxdur. Ona görə ilk öncə fikir verin, hansı bankdan istifadə eləmək istəyirsiniz. Məsləhət görərdim ki, Bank of America-dan istifadə edin. Çünki Bank of America bütün Amerikada var və dünyada ilk dəfə plastik kartı Bank of America icad edib. Yəni, Bank of America-nın kartıdır. Yəni, bildiyiniz bu hazırda bankda istifadə edirdiniz, cibimdə olmalıdır bir ikisi. Bunları Bank of America icad edib, yəni ilk kartı. İlk öncə siz checking hesabı, yəni hesablar 3 növdədir, yəni kredit də daxil olmaqla. Checking, saving və kredit hesabı. Checking hesabı, yəni siz balansınıza pul qoyursunuz və onu siz hər hansı bir debit kartınızla nəqdə keçirə bilirsiniz və ya alış-veriş edə bilərsiniz. Pulu banka qoymaq üçün, yəni kartınıza, hesabınıza qoymaq üçün də ATM və ya hər hansı bir bank filialından istifadə edə bilərsiniz. Saving hesabı pulu saxlamaq üçün, yəni hər maaşda 200, 300, 500 min dollar pul kənara atırsınız ki, yəni bu mənim gələcəyim üçün, ya ev alacam, ya nədirsə, ev alanda ilkin ödəniş verəcəm, ya maşın alacam, nədirsə, bunu pulu save eləmək üçündür. Və kredit hesabı kredit kartıdır. Bunun üçün əlavə videonun yarısından sonra sırf bunun üçün danışacaq. Checking hesabı açmaq üçün dediyim kimi sizə xarici pasport və ya green card və ya prava hər hansı bir, yəni Amerikada istifadə edə biləcəyiniz hər hansı bir sənədi apararaq özünüzə checking hesabı açırsınız və bankda checking hesabı açdıqdan sonra sizə plastik kart verilir. Bəzi kartlar, bəzi banklar kartı yerində verir. Məsələn, siz gedib hesab açdığınızda həmin 40-50 dəqiqə, 1 saat, yarım saat ərzində sizə kart verirlər və həmin kartı, yəni sizin adınız olur, orada print edib verirlər. Bəzi banklar sizə temporary, yəni müvəqqəti kart verirlər və müəyyən vaxtdan sonra, yəni bir həftə, 10 gün ərzində sizə yeni kart göndərirlər, yəni permanent, daimi olan kart və üstündə sizin adınız olan kart göndərirlər. Bunlar, yəni müvəqqəti və daimi kartlar bankdan o banka dəyişir. Və siz bank hesabı açdığınızda, yəni checking hesabı açdığınızda sizə bank təklif edir ki, saving hesabı istəyirsiniz. Siz məsləhət görərdim ki, saving hesabı açasınız və aydan aya, həftədən həftəyə maaşa görə müəyyən məbləğdə pul atasınız oraya. Çünki gələcəyiniz üçün daha yaxşıdır. Əgər açırsınızsa, saving hesabına kart verilmir. Sadəcə debit, yəni kredit, checking hesabına kart verilir. Və siz bu bankların hamısında Amerikada bank applicationları var, yəni bank proqramları var, mobil proqramlar. Siz balansınızdan görə bilərsiniz ki, nə qədər məbləğdə pul xərcləmişsiniz, hara xərcləmişsiniz, nə vaxt xərcləmişsiniz və öz hesabınız arasında pulları
transfer edə bilərsiniz və ya hər hansı bir başqa bir şəxsə pul göndərə bilərsiniz. Buna heç bir ücret tələb olunmur. Əlavə, yəni, məsələn, mən Əliyə pul göndərirəm, 1000 dollar pul göndərirəm və 1000 dolları mən öz hesabımdan ona göndərdiyimdə heç bir əlavə xərc tələb olunmur. Mən sadəcə bir-iki şeylə, steplə, yəni bir-iki pillə ilə mən ona pulu göndərirəm və o 2-3 dəqiqə ərzində həmin məbləği alır və gedib öz kartı ilə bankdan çıxardır, yəni ATM-dən çıxardır. Checking hesabı məsləhət görürəm. Kredit hesabı açmaq üçün sizə social security nömrəsi lazımdır. Bəzi banklarda social tələb olunmur və ya kredit tarixçəsi tələb olunmur. Bəzi banklarda, yəni böyük banklarda, yəni kredit kartı almaq üçün sizə social security nömrəsi lazımdır və elə banklar var ki, sizin security deposit kartınız, yəni siz məbləğ qoyub kredit kartı almasanız sizə kredit kartı verilmir. Çünki sizin ya tarixçəniz yoxdur, ya Amerikada heç bir backgroundunuz yoxdur deyə onlar sizə güvənmirlər bir növ. Yəni prosedur belədir. Yəni, güvənməmək deməyək, prosedur belədir. Və siz məsələn social card sosial nömrəniz varsa, social security number varsa, siz banka yaxınlaşırsınız. Hansı ki debit kartını alanda banka yaxınlaşırsınız, deyirsiniz ki, bəs mənə kredit kartı lazımdır. Onlar sizə deyir ki, 1000 dollar, 500 dollar, 300 dollar nə məbləğ istəyirsən pul qoy, security kredit kartına söhbət gedir. Pul qoy və həmin məbləğ mübadiləsində sənə kart verək. Həmin kartı get harda istəsən istifadə elə, ayın axırında qaytar və ya aydan aya qaytar. Əgər sizin işiniz varsa, şirkət tərəfindən hər hansı bir şirkətdə işiniz varsa, background check eləyəndə bunu görürlərsə, sizə security yox, unsecured kart verirlər və siz bunun içinə pul qoymursunuz. Sadəcə siz başvurursunuz, onlar sizin background-ınızı yoxlayırlar, iş yerinizi yoxlayırlar və ondan sonra sizə kart verməyi təsdiq edirlər. Əgər təsdiq eləsələr, 10 gün ərzində sizə kart göndərirlər və siz həmin kredit kartından istifadə edə bilərsiniz. Kredit kartının yararlarını və kredit tarixçəsini deməzdən öncə bir balaca əlavə eləmək istəyirəm ki, bank hesablarında Amerikada hər hansı bir bankın özünün daxilində, yəni məsələn heç bir ATM-dən istifadə edəndə, yəni öz ATM-lərindən istifadə edəndə pul çıxılmır və pul göndərmək, yenə təkrar edirəm, heç bir məbləğ çıxılmır. Kart, yəni plastik kart əldə etmək pulsuzdur. Amerikada demək olar əhalinin hamısı bank hesabından və bank kartından istifadə edir. Ödənişlərin çoxu bank kartı ilə olur. Burada belə deyək, cash, yəni nəqd pul tapmaq çox çətindir. Gələk kredit kartına. Kredit kartı nədir? Kredit kartını bir balaca dedim. Kredit kartı Azərbaycanda da hal-hazırda var və amma burada kimi təkmilləşməyib. Sizə verilən hər hansı bir bank kartıdır. Debit yox, kreditdir. Bunun içinə, yəni mən unsecured deyirəm. Security sadəcə siz öz pulunuzu qoyub əlavə edə bilərsiniz. Mən 8-9 bankda kredit kartım, ümumi kartım var və 6 bankdan kredit kartım var. Yəni kredit kartlarım var. Amazon-dan tutmuş, yəni bir çox bankda kredit kartlarım var. Bunlar hamısı mənim kredit tarixçəmə və borcum olmadığına görə verilən kredit kartlardır və ilk ikisini, hansı ki işləmirdim o kartları alanda, ilk ikisini mən pul qoyub almışam və həmin qoyduğum pulu bir il ərzində mənə qaytaracaqlar, az qalıb oktyabrda qaytaracaqlar, oktyabr yox, bir ay azad qaytaracaqlar və həmin pulu mənə qaytaranda mənim orada 1000 dollar qoymuşdum və o pulu artıracaqlar, mənim 1000 dolları mənə qaytaracaq, yəni mənim hesabıma qoyacaqlar. Yəni onu mən nə vaxt sizin götürüb təşkil biləcəm, hal-hazırda bilmirəm. Və onlar mənim 1000 dolları kredit limitimi eləyəcəklər 3000, 4000 və ya nəsə 1000-sə. Mənim hal-hazırda bir kartım var 4000-dir, geri qalanlar hamısı 1000, 2000-dir və 1500 dollar pulum var 2 müxtəlif bankda, 501-də, 1001-də. Və bunlar hamısı kredit tarixçəsində və mənim borcum olmadığına görə təyin olunur. Kredit kartı, siz kredit kartını başvurduqda və kredit kartını aldıqdan sonra sizin kredit tarixçəniz çox güman ki 500-dən başlayacaq. 500-550-dən banka görə dəyişir, 550-dən başlayacaq. Kredit tarixçəsi iki əsas nüansa görə, yəni
iki böyük şirkət var ki, bunlar kredi tarixçəsini hesablayırlar. Biri TransUnion'dur, biri də Equifax. Bunlar iki əsas böyük şirkətdir. Yəni Credit Karma'da belə bunlarla hesablayırlar. Yəni bunlar sizin kredi tarixçənizi belirləyirlər. Yəni kreditiniz aşağıdır ya yuxarı. Və sizə kredit kartını əldə elədikdən sonra sizin skorunuz dediyim ki minimumdan başlayır. Minimum deyil, minimum kredit skoru 300'dür. Və 300'dən 900'ə qədər, 800'ə qədər, bəzi açığı bunu dəqiq bilmirəm, 800'ə qədərdir ya 900'ə qədərdir. Bu aralıqda dəyişir. Və siz kredit kartından istifadə elədikdə, məsələn, sizin 1000 dollarlıq bir limitiniz var. Və həmin limitdən istifadə elədikdə, yəni limitdən istifadə eləmirsiniz, 1000 dollarlıq bir kartdan 100 dollarlıq istifadə elədiniz. Sizə növbəti ay, məsəl üçün, bunu 100 dolları bugün istifadə edir. Gələn ayın 21-inə kimi sizə vaxt verirlər ki, həmin 100 dolları pulu balansa qoya da bilərsən. Əgər istəmirsənsə, bölürlər nəsə 20 aya, 24 aya, 5 dollar, 6 dollar nə düşürsə, deyirlər ki, gələn ayın 21-inə kimi 5 dollar ödə. Əgər 5 dollar ödəsəz, geri qalan 95 dolların üstünə bankdan banka fərqli olaraq 20%-25% arasında 1% gəlir. 30% bəlkə də, çünki 27%-lıq da bank görmüşəm. 20-30 arasında 1% gəlir. 18 də var. Bu bankdan banka dəyişir. Və siz həmin bankdan həmin faizi də ödəyə bilərsiniz. Mən məsləhət görərdim ki, siz bankdan, yəni həmin kartdan istifadə eləyəndə ayın axırına kimi, yəni gələn aya kimi siz həmin məbləği yerinə qoyasınız. Çünki 100 dollar ödəmişsinizsə, istifadə eləmişsinizsə 100 dolları yəni yerinə qoyun ki, sizin kredit skorunuz daha tez qalxsın. Mən onunla istifadə eləmişəm. Mən ayda bir 10 min dollarlıq istifadə eləyirəmsə, məsəl üçün deyirəm, ayın sonuna kimi həmin məbləği yerinə qoymuşam və mənim kredit skorum çox qalxdı və yəni çox yaxşı səviyyəyə qalxdı. Kredit skoru nə vaxt düşür? Əgər sizin gecikməniz varsa, yəni sizə deyirlər ki, gələn ayın 5-inə kimi, 10-una kimi, 20-sinə kimi pulu ödə, 5 dollar ödə. Əgər ödəyə bilmirsinizsə, ödəməyəcəksinizsə, yadınızdan çıxıbsa, kredit skorunuz düşür. Əgər siz 5 dollar ödəmişsinizsə, kredit skorunuz 1-2 səviyyədə düşür. Əgər yox, 100 dollar xərcləyib 100 dolları da ödəmişsinizsə, 100 dollar ödəmişsinizsə, sizin skorunuz 20-25 ayda aylıq deyirəm, 20-25 10 böyük məbləğdə, yəni böyük skor olaraq qalxır. Yəni siz bunlarla ölçülür. Yəni məsləhət görərdim ki, hər ayın axırına kimi, yəni hər payment due deyilən, yəni son istifadə tarixi, son ödənilmə tarixinə kimi bütün yəni hesabı bağlayasınız, yəni sıfırlayasınız ki, borcunuz qalmasın və skor yenilənəndə sizin hesabınız daha yüksək qalxsın, daha yüksək çıxsın. Və mən hal-hazırda dediyim kimi 6 hesabda 6 bankdan kredit kartım var. Bu heç yaxşı şey deyil. Hal-hazırda mən onu bağlasam mənim üçün yaxşı deyil. Çünki mənə evə məktub göndərdilər ki, bəs biz sənə kart veririk 1000 dollarlıq. Baş onlayn gir adını, soyadını, socialını yaz, biz sənə göndərəcəyik. Göndərirlər. Düzdür, qəşəng. Amma mən onu təzə gəldiyimdə bilmirdim. Mənə o qədər kredit kartı lazım deyil. Yəni istifadə eləmirsən aşağı düşür. İstifadə eləyirsən yadından çıxır, qarışır yəni sistem. Amma yenə də yaxşı ki, proqramları var, applicationları var və hər həftədə bir dəfə də olsun check-in edirəm. Kredit skoru bir də nədə düşür? Necə olanda aşağı düşür? Hər hansı bir yerə baş vuranda, yəni sizin kredit tarixçənizi yoxlayacaq bir yerə baş vuranda. Məsəl üçün, mən başqa bir kredit kartı əldə eləmək üçün harasa baş vuranda kredit skorum aşağı düşür. Ev götürdüm hal-hazırda Los Angeles-dan. Evə baş vuranda kredit skorumu yoxlayırlar. Kimsə girib yoxlayanda kredit skorumu, yəni approval-la, yəni icazə ilə yoxlayırlar. Mənim imzam lazım olur. Yoxlayanda yenə aşağı düşür. Və ya harasa, məsələn, Apple-dan mən ilk təzə gəldiyimdə kredit kartı aldığımda Apple-dan telefon almaq istəyirdim kreditlə. Bu da aşağı düşdü. Yəni qaldıra bilmirdim. Yəni bilmirdim bunlar aşağı salır. Bu nüanslar hamısı kredit skorunu aşağı salır. Hara baş vurursunuzsa kredit kartı ilə sizin kredit skorunuz aşağı düşür. Bunlara fikir verin. Çünki bu çox böyük şeylərdir. Yəni kredit skoruna təsir edən şeylərdir. Bunların hamısına fikir verin. Və kredit skoru yüksək olmaq, yəni 700-dən yuxarı, mənə də hal-hazırda 700-dən aşağı düşüb. Çünki 5 dənə yerə, Los Angeles-a gəldiyindən sonra 5 dənə yerə baş vurmuşam. Mən bura gəldiyimdə 730 idi, 690 idi. Baxdım, bu dəqiqə baxdım. Çünki o Equifax-ı yadımdan çıxartmışdım adını.
və maşın götürmək üçün sizin kredit skorunuza baxırlar. Mən maşınımı götürəndə iki bankda kreditim var idi və işləyirdim. Mən iş yerlə paystav, yəni paycheckimi ödədilən məbləği aparanda onda hardasa həftəlik 700 idi, səhv eləmirəmsə. Onu mənə aparanda mənə bank, həmin o bank birinci dəfə idi müştərisi olduğum bank pulsuz kredit kartı verdi və 4000 dollar içində pul verdi. Yəni kredit kartının içində. Plus mənə çek verdi maşın almaq üçün. Yəni bunları hamısı bank elədi, sağ olsun. Maşın alanda kredit skoruna baxırlar. Ev alanda kredit skoruna baxırlar. Ev alanda çox yüksək kredit skoru olmalıdır. Əgər maşın alırsa, kredit skorunuz yaxşıdırsa, problem olmayacaq. Yaxşı kredit skoru ilə maşın əldə edə biləcəksiniz. Bu qədər. Ev almağa da barəsində ətraflı video çəkəcəm. İnşallah gün olsun, istəyən hamı ev alsın. İnşallah mən qarışıq yəni. Biraz da ətrafı bir balaca çəkim və videonu sonlandırım. Bura dediyim kimi Griffith Parkıdır. Ətrafda qəşəng bir yerdir, sakitçilik yerdir. Hər videonun sonunda belə ətrafı göstərmək istəyirəm. Bura nədir, bir dənə bunda çəkim nədir? Bu altına kömürü tökürsüz, üstünə də kebabı qoyursuz. Kebabı qoymaq üçün burdan belə də qoya bilərsiniz, bunları qaldırıb. Mən qaldırmıram. Qaldırıb kebabı da qoya bilərsiniz və ya bunun üstünə də steak olaraq qoya bilərsiniz. Yəni bu parkın pulsuz olaraq xidmətidir. Gəlib burada ürəyiniz istədiyiniz vaxtı kebabı bişirə bilirsiniz. Yəni tam olaraq pulsuzdur. Bu qədər. Və şey, həmin o kebabı bişirmək üçün icazə almaq lazımdır. İcazənin də town, şey, yəni şəhərin bələdiyyə kimi bir şey var, oradan alırsınız. Belə, bu qədər. Güman edirəm video xoşunuza gəldi. Çox sağ olun, təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Çox sağ olun.